bir şeyi təyinatına görə işlətməməkdən zövq alırıq. Aprelin 1-i gülüş günüdür. Bunun da zirvəsində dezinformasiya yaymaq dayanır. 3-5 layka görə həbs yatmaq işdir valla. Ümid edirəm ki, bugün sizə heç kim aldatmadı ya da aldada bilmədi. İndini bilmirəm, amma o vaxt aprelin 1-i ən çox gizli-gizli sevənlərə yarayırdı. Kimin kimdən xoşu gəlirdi, gedib etiraf edirdi. Müsbət cavab alanda davam edirdilər, mənfi cavab alanda isə aprelin 1-i idi, səni aldatdım deyib gedirdilər. Mən sizə danışıram məktəbdə xatirə dəftərləri tutulan dövrdən. İndi aprelin 1-i gələn kimi insanın ürəyini partlatmağa hazır olanlar var. Yalandan kimsə öldü deyirlər, ev yandı deyirlər. Aprelin 1-i gülüş günüdür. Ölüm zarafatının gülməli olmadığını bilmək üçün nə qədər biliyə ehtiyac var? Ümumiyyətlə, neçə vaxtı fikir verirəm ki, bizdə qəribə bir xüsusiyyət var. Biz bir şeyi təyinatına görə işlətməməkdən zövq alırıq. Məsələn, biz maşını iki təkər sürərik, telefonu yuxarıdan ataraq görək xarab olur ya yox. Aprelin 1-i gülüş əvəzinə cəmaatın ürəyini partladarıq və ən əsası da sosial şəbəkələrin necə gəldi işlədərik. Təzə-təzə başlayanda liker deyə bir deyim var idi Facebookda. Elə insanlar xüsusi idi, barmaq sayı idi. Həmin adamlara qərbə baxırdılar. Bugün isə sosial şəbəkənin böyük bir qismi likerə çevrilib və bu adi bir haldır. Like yığmaq üçün ağla gələn, gəlməyən, hər şeyi eləyən adamlar var. Bunun da zirvəsində dezinformasiya yaymaq dayanır. Məsələn, 10.000 manatlıq maşını 4.000-ə paylaşarlar, hamı da like eləyər, rəy yazar. Amma ortada nə maşın var, nə də onu alan. Yaxşı, maşın söhbətini bir təhər udmaq olur. Adamlar müharibə ilə bağlı dezinformasiya yayırlar. Sərhəddə döyüş gedir, şəhidlərimiz var deyə başlıqlar atırlar. Bu o qədər geniş vüsət alıb ki, axırda Müdafiə Nazirliyi çıxıb deyir ki, bu yalan xəbərdir. Deməli, bu yalan xəbəri yayanlar neynirlər? 2020-ci ildə olan müharibə xəbərlərini götürüb yenidən paylaşırlar. Üstünə də yazırlar ki, döyüş başladı, Allah ordumuzu qorusun, şəhidlərimiz var. Oğlu əskərlikdə olan valideynin nə keçirdiyini düşünürlər görəsən. Bilməyənlər də bilsin ki, bu yalan xəbərləri yayanlar məsuliyyətə cəlb olunacaqlar. 3-5 layka görə həbs yatmaq işdir valla. Düşünürəm ki, bizim internetlə bağlı problemimiz var. Bakıda provayderlərin 100-ə yaxın enerji daşıyıcısını oğurlayan 2 şəxs saxlanılıb. Loru dildə desək, internet kabellərini oğurlayıblar. Mən bu adamlara bəraət tapmışam açığa. Deyin ki, cəmaat yalan xəbər oxumasın deyə biz kabelləri oğurlamışıq. Təbii ki, sizi buna görə bağışlamayacaqlar, amma gündəmə düşüb yaxşı like yığa bilərsiniz. Kəsibin bir interneti var, onda başqa kəsib gəlib oğurluyur. Çində çay yolu ilə bina daşıyırlar, bizimkilər hələ internet kabeli ilə ələşsin. Bir başınızı qaldırın, bir dünyaya baxın. Nə olub, niyə bir-birimizə aman vermirik? Öz aramızda amansız müharibə gedir. Heç kim heç kimi qoymur ki, nəfəs alsın. Bir tək bu 28 maydakı adamdan başqa. Bu görüntüləri görüb ilk dediyim oldu ki, çox şükür ay Allah, normal halımıza qayıdırıq. Yazın gəlişini ancaq belə qarşılamaq olardı, bu adam da qarşıladı. Bir də bilirsiniz necə adamlar var. Elə belələrini görməkdənsə internet kabelimizə uğrasalar yaxşıdır. Hələ bundan da betər bir hadisə olub. Sumqayıtda Türkiyə vətəndaşı olan Yeşil Ahmet uşağını öldürüb. Özü də bunu çox qansızcasına eləyib. Nə qədər ağır olsa da deyəcəm. Uşağı gəzməyə dəyinən aparıb, cibinə daş doldurub, atıb dənizə. Sadəcə bu adam onu unudub ki, ətrafda təhlükəsizlik kameralar var. Bu deyəsən elə bilir ki, Azərbaycanda əlini qolunu sallayıb nə istəsə eləyə bilər. Adamın gərək ürəyi həqiqətən daş olsun ki, bunu eləyə. İndi həyat sənə daş divarların arasında izah eləyəcək ki, bu hərəkətin bədəli nədir. Bu cür vəhşiliyi vaxtı ikən bizə düşmən eləyib. Ona görə belə xəbərlərlə barışmaq olmur. İnsan öz balasına necə qıya bilər, mən anlamıram. 31 il sonra Xocalıda qətlə yetirilmiş 7 nəfər, elə Xocalıda salınmış şəhidlər xiyabanda dəfn olunub. Vida mərasimində şəhidlərin yaxınları və dövlət məmurları iştirak edib. Tapılan sümüklərdən bəlli olub ki, bu insanlar başlarından mismarla vurulub əhəng quyusuna atılırmış. Bu vəhşiliyi bizə eləyən düşməndir. Bu gündə layiqli cavablarını alıblar. Oturublar telefon başında, hələ də ona buna zəng eləyirlər. Ermənistan hələ də başa düşmür ki, bu biləyi yıxa bilməyəcək. Biləyi dedim, bir şey yadıma düşdü. Sizə bir son xəbər də deyim, gedirəm. Azərbaycanın 5 para judoçusu tibbi baxışdan keçə bilməyib. J2 kateqoriyasında yarışmalı olan idmançılarımızda görmə məhdudiyyəti aşkarlanmayıb. Beləliklə, bugün və sabah keçiriləcək Qran Pri-də idmançılarımızın çıxışına icazə verilməyib. Xatırladım ki, may ayında Tbilisidə bir də Qran Pri yarışı olacaq. Bu lisenziya xalı verən yarışda iştirakçılarımız təzədən tibbi baxışdan keçəcəklər. İndi bilmirəm, bu vaxta görmələri dəyişəcək ya yox. Belədir ki, o qədər çempionluğumuz olub ki, gözləriniz aydın olsun.